muhabbet ahmur ne vaxtdır. Ya görüşdük ya tək qaldım bilinməz. Bu həsrətdir asan bitib tükənməz. Məndən qaçmağının səbəb nədir? Yürəyisin birsə bu bəhanədir. Mənim məhəbbətim çox şahanədir. Hər adımda, hər nəfəsdən silinməz. Bu həsrətdir asan bitib tükənməz. Yüreğimin parası senin diğer, gözlerimin danası senin diğer, sözlerimin anası senin diğer. İşine mektadam sevgilim, dön artık ömrüme. Gelin